Məmmədov Elnur İsrafiloğlu 1989-cu ildə Daşkəsən rayonunda anadan olub. Uşaqlıqdan vətənə, torpağa bağlı hissi onda çox güclü idi. Buna görə də böyüdüyündə hərbiçi olmaq qərarına gəldi. 20% torpaqlarımızın düşmən tapdağı altında qalması onu narahat edir və bir gün qisas gününün gələcəyinə ümid edirdi. İki əkiz qız atası olan Elnur uşaqlarının gözlərindən öpüb, anasından halallıq alıb vətənin keşiyinə yollandı. 2 oktyabr 2020-ci ildə Daşkəsən Kəlbəcər rayon sərhəddində qəhrəmanlıq göstərərək şəhadətə qovuşdu. Yaşasaydı, bugün 31 yaşı tamam olacaqdı. Elnurun məzarını doğmaları ilə birgə YAP Gəncə Şəhər Təşkilatının üzvləri, millət vəkilləri ziyarət etdi. Şəhidin məzarı önünə əkililər, tərqərənfillər düzüldü.